salam olsun 30 ildən sonra kükürüyərək ayağa qalxması ilə qolundakı rus skandallarını açan Azərbaycan gəncliyinə. Salam olsun milli oyanışın səbəbkarlarına, səngərdə döyüşmək üçün bizə silah verin deyən ərlərə. Salam olsun mübarizləri, Qarabağı, şəhidləri unutmayan uca millətimə. Siz Azərbaycan türkləri bir daha sübut etdiniz ki, nə Rusun xəyanəti, nə erməninin riyakarlığı, nə də başqa bir şeytanların tələbləri sizi vətən, millət Qarabağ yolunda durdura bilməyəcək. Bugün Kanal 12-nin efirində İçmal verilişinin tarixi buraxılışını izləyəcəksiniz. Studiyada Arzu Sayadoğludur. Dəyərli dostlar, öncədən hər birinizdən xahiş edirəm ki, sonacan, həm də sonunacan proqramımızı izləyəsiniz. Həmçinin bizə dəstək məqsədi ilə videonun altından öz fikirlərinizi yazıb videonu bəyənəsiniz. Biz xalqın kanalıyıq və gerçəkləri söylüyürük. Videonu paylaşın ki, digər dostlarınız da gerçəklərdən xəbərdar olsun, lütfən. Necə deyərlər, gerçəkləri eşitmək hər kəsin haqqıdır. Bu həftə söz oyunlarından daha çox tarixi olaylara köklənəcəyik. Təbii ki, söz oyunu jurnalistikada peşəkarlıq, sözləri rəqəm kimi görərək kvadratlaşdırma, kublaşdırma bacarığı və fərqli istedad göstəricisidir. Ancaq tarix də ədəbiyyat qədər önəmlidir və həyatımızda söz öz yerini göstərir. Tarix demişkən, ötən həftə Azərbaycan xalqı tarixi şücaət göstərərək məmləkətin dörd bir yanından yüz minlər olaraq meydanlara axın etdi. Heç bir siyasi partiyasız, siyasi təşkilatsız öz gücünü, qürurunu ortaya qoyaraq düşmənin tovuz hücumu zamanı söhbət mövzusu vətənsə, meydanlar bizimdir, gerisi təfərrüatdır iradəsi ilə dünyaya mesaj vermiş oldu. 30 illik Rus əsarətinə və Rus kuklası hakimiyyətin caynaqlarında inləyən xalqımız tarix yazdı. Milli ruhun, milli düşüncənin hələ də var olduğunu Sovet tanklarının qarşısında sınmaması ilə ispatlandıran millətimiz Rusun ən məğlub edilməz deyilən sərkərdəsi Sisyanovu qətlə yetirərək gərəkən dərsini verən xalqımız bu dəfə də əli qanlı Putinə öz ciddi mesajını vermiş oldu. Hücum təkcə Tovuza deyil, bütöv məmləkətə, daha geniş düşünsək, Türk dünyasına, Qərb və NATO-nun maraqlarına edilmişdi. Zaman çox olsa, xalqımız üçün milli oyanışdan və ayağa qalxmasından saatlarla danışaram. Ancaq qısaca deyim ki, hücumun Tovuza edilməsi bir təsadüf deyildi və Tovuz ölkəmizin ərazicə 6-cı ən böyük şəhəridir və İçində qızıl yataqları bulunduran bu rayon Azərbaycanın Türkiyəyə, Gürcüstan və Avropaya açılan tək qapısıdır. Tovuz ayrıca sənaye, ticarət, enerji, logistika və turizm gəlişmələrinin ən önəmli giriş qapılarındandır. Digər tərəfdən bu saldırı 90-cı illərdəki Tovuzlu milliyyətçi bozqurçular tərəfindən geri püskürdülən ermənilərdə illərdən bəri yaranıb qalmış olan qisasçılıq, məğlubiyyətin verdiyi əziklik sindromunu keçirmək üçün də edilmiş oldu deyə bilərəm. Şəxsən Tovuzlu olduğumdan 7-8 yaşlarımda bozqurtlarla birlikdə küçədə güllə daşıyırdım. Əlibəylidə, Ağdamda, Vahidlidə o dağlara, təpələrə yazılan şanlı tarixi izləmək fürsəti olan birisi olaraq həmin milliyyətçi igidlərimizlə fəxr edirəm. Həmin qardaşlarımızdan sağ olanları varsa onları salamlayır, onların qarşısında baş əyir, dünyasını dəyişənlərə isə Allahdan rəhmət diləyirəm. 1993-94-cü illərdə hər həftə bizə hücum edən erməni dığalarının dirisi və ölüsünü tutub Tovuzumuza gətirən bu igidlər xalqımızın şərəf dastanının salnaməsinin ən önəmli aktyorlarından biri kimi ürəklərdə öz yerlərini qoruyurlar. Azərbaycandakı əhali sayı nisbəti ilə ən böyük şəhidlərinin verildiyi Şəhidlər Xiyabanının bulunduğu torpaqlardan biri də Tovuzdur. Əminliklə Tovuza, onun kəndlərinə gedib öz gözlərinizlə qanı, canı ilə savaşan vətən oğullarının bu məzarlarını görə bilərsiniz. Əslində, Qarabağ savaşı zamanı erməniləri geri püskürdən iki rayonumuzdan biri Gədəbəy, digər isə Tovuzdur. Qazi ünvanını almalı olan bu torpaqlar erməni dığalarının çirkli tarpdağına bulaşmayan illərimizdir. Əminəm ki, tezliklə bütün Qarabağımızı Borçalıdan Dərbəndə, Təbrizə, İravana dək Böyük Azərbaycan Türk Cümhuriyyətimizi quracaq. Buna doğru
önəmli tarixi gəlişmələr, millətin güclü iradəsi və oyanışı artıq meydanlarda özünü göstərir. Necə deyərlər, başımız üstə maydanlar deyil, ayağımız altında meydanların titrəyişinin, lərzəyişinin zamanıdır. Yeri gəlmişkən, son həftələrdə yaşanan bu tarixi olaylarla bağlı Azərbaycan hakimiyyətinə səslənir və onları ola biləcək gürcü xəyanətindən xəbərdar etmək istəyirəm. Əgər ermənilər Allah göstərməsin, tovuzu almış olsalardı, Şəmkir su anbarına, ölkənin ikinci ən böyük şəhəri olan Gəncəyə daha da yaxınlaşmış ola bilərlər. Hakimiyyətə səslənərək bildirirəm ki, illər öncə çətin günlər yaşayan Serbiyanın rəsmiləri ilə görüşərək Azərbaycana gəlib ölkələrindəki maliyyə vəziyyətlərini düzəltmək üçün Azərbaycandan pul istəmişdilər və siz xatırlayıram ki, onlara 300 milyon avro vermişdiniz, yəni serblərə ki, həmin serblər bizdən aldıqları pulla silah hazırlayıb ermənilərə satsın, bizim gəncəcik balalarımızı şəhid etsinlər deyə. Eləmi? Biz bu həftə oxuduq ki, gürcülər Serbiyadan xeyli sayda böyük həcmdə silah surtası satın, Gürcüstan ərazisi vasitəsi ilə Ermənistana göndərilməsinə imkan yaradıblar. Hətta Serbiyanın Azərbaycandakı müvəqqəti işlər vəkilinin Xarici İşlər Nazirliyimizə çağırıldığını da mətbuatdan oxuduq. Hökumət olaraq Serbiyada parklar, heykəllər salmışsınız bu xalqın pulları hesabına. Ona görə də dərhal Gürcüstana nota verməliydiniz. Düşünmürsünüzmü ki, ermənilərlə iş birliyi içində ola bilər bizim bax bu gürcülər? 1139-cu ildə etdikləri Gəncəni yağmalayıb şəhərin darvazalarını vandalcasına apardıqları kimi. Bəlkə ermənilərlə arxa planda tovuzu almağınız üçün sizə silah daşınmasında ərazimizlə yardım edəcəyi tovuzu siz alın, biz gürcülər bundan sonra Qazaq və Axsapanı da əlimizdə edək. Oranı da biz götürək kimi ermənilərlə razılaşmalı qaranlıq senariləri var. Bu yöndə ictimai insan olaraq ciddi-ciddi uyarıram hakimiyyəti. Yeri gəlmişkən, artıq Albaniyadan da Ermənistana öz ərazisi boyunca silah ötürməsi ilə bağlı iddialı xəbərlər tirajlanır. Təbii ki, Gürcüstan ərazisindən. Bizim sözdə Gürcüstan adlı iqtisadi strateji tərəfdaşımız bu xəyanətin bədəlini ödəməli, açıqlamasını, izahatını verməlidir, təbii ki. Tovuz döyüşlərində Rusiyaya daha iki dəfə Ermənistana hərbi texnika göndərməsi xəbərləri və bu hərbi texnikanın Gürcüstan üzərindən daşınması təbii ki, bizi çox məyus etdi. Kamazlar vasitəsilə həmin hərbi texnikanın çəkilərək göndərilməsi də diqqətlərdən yayınmadı, təbii ki. Niyə hökumət olaraq Gürcüstana etiraz notası təqdim etmədiniz deyə soruşuram. Gərəkən dərsi vermədiniz. Buna ki, Gürcüstan bizdən böyük dövlətdir deyə uydurmalarınızı dilə gətirə bilməyəcəksiniz. Bununla bağlı addım atmasanız nə millət, nə də tarix sizi bağışlamayacaq. Biləsiniz. Ay Həzarat, gəlin sizə söyləyim, bu dünyanın xəyanatı çıxıbdır. İnsaflar azalıb, mürvət gödəlib, qazıların mazarratı çıxıbdır. Əlimizi aparıbdır sərt ayaz, ruzumuz olubdur gündən günə az. Molla şeytan olub, axund şeyt baz, məşədi çalvayı lotu çıxıbdır. Qoçular, quldurlar, qatar taxırlar, fəqir füqəraya yan-yan baxırlar. Kimi istəsələr, vurub yıxırlar. Beş atanın çata-çatı çıxıbdı. Kanal 12 nefrində iç mal verilişini izləyirsiniz. Studiyada Arzu Sayadoğludur. Aşıq, ələsgər çıxıbdı şeiri ilə 100 il öncə gerçəklərin rəsmini çəkərək sanki günümüzü həmin sözlərlə fırçalayıb, ortaya qoyub. Qoçular, quldurlar, qatar-qatar taxırlar. Fəqir füqaraya yan-yan baxırlar, deyir Ələsgər. Bu dəfə fəqir füqaranın pulunu ələ keçirən Aşıq Ələsgər deyimi ilə Pristav Naçalnik gələndə kəndə obanı oymağı bəndə vuran icra, daha doğrusu iç ralardan danışacaq. Bilirsiniz yəqin ki, ra keçmiş Yunanıstanda günəş ilahəsi idi. Biz özünü geniş yetki sahibi bilən icra başçılarımızın milyonlarından, taladıqları mallarından, mülklərindən xəbər verməkdən yorulduq. Ancaq onlar yorulmur ki, yorulmur. Sərvət hərisliyinə bürünən daha bir icarədar isə bu yaxınlarda vəzifəsindən kənarlaşdırılan mətbuatın yazdığına görə
geniş sərvətlərə uçsuz-bucaqsız varidata sahib olan Nizami rayon icra başçısı Arif Qasımovdur. Milyoner başçı çox mərtəbəli binalara, restoranlara, çox bahalı marka avtomobillərə, mənzillərə və daha neçə-neçə şirkətlərə, villalara və imarətlərə sahib imiş. Sən demə. Sən demə, çünki özüm deyirəm. 5 ilə yaxındır Bakının Nizami rayonunda icra başçısı vəzifəsini yürüdən Arif bəyə bir işarə və vəzifə bəs edib ki, bütün şəhəri iqtisadi işğal cəhdinə girişsin. Hürriyyət qəzetinin hazırladığı materialda keçmiş başçının çoxsali mülklərinin siyahısı da dərc edilib. Öz rayonunun balaca xanı, daha doğrusu xancığı hesab edən və icra işlərində səhvinin olduğunu öz dili ilə etiraf edən Cənab Qasımovun büdcədən qasaraq topladığı pullarla aldığı mülklərin siyahısı gəlsin. Nə deyirdi İmadəddin Nəsimi? Ey bülbül-i qüdsü, nə giriftari qəfəssən? Sındır qəfəsi tazə gülüstan tələb eylə. Dəyərli xalqımız, istinad etdiyimiz qaynaqlar yazır ki, keçmiş icra başçısı Bakının Nizami rayonunda yerləşən 30 sot torpaq sahəbəsinin İçərisində tikilmiş 1000 kvadrat metrlik Amazon restoranının sahibidir. Kim bilir, bəlkə də Amazonluqla pozulan qanunsuzluq kimyasını planetimizin ağciyərləri olan oksigenli Amazonla terapiya etmək istəyib. Bilmirik, ancaq bildiyimiz budur ki, adam həmin rayonda yerləşən Elşən Süleymanov küçəsi 80 ünvanında 8 sot torpaq sahəsinin içərisində yerləşən kölgə restoranına da sahibli edir. Kintinin sahəsi nə qədər olsa yaxşıdır? Əlbəttə ki, Arif müəllimin xırda-xuruş işlərlə işi yoxdur. Yarım qəsəbə boyda olmadısa, o nə mülkdür ki? Bunun da sahəsi 1000 kvadrat metrdir. Ay cəmaat, başçısı olduğu rayonda yerləşən və Bakıda çox məşğul olan və çoxumuzun da tanıdığımız Neolit restoranının səhimlərinin 50%-nə də şərik imiş sən demə yoldaş başçı. Başçısı olduğu rayonun başdan ayağa kül yiyən, alıb mənimsəmədinsə, özünün küləşdirmədinsə ona başçılıq olur ki, deyilmi? Adam tam da bu düşüncə ilə Əli Vəliyev küçəsi 24 ünvanında Ruslan 93 kimi tanınan mağazanın arxasında 8 nəfərin, hərəsinin də adına 10 sot olmaqla 80 sot sənədləşdirilmiş torpaq sahəsinin də sahibi imiş. Oldu 5. Nəfərlər arasında icra başçısının qaynı və həyat yoldaşının adının da olduğu yazılır. Hazırda həmin 80 sotluq ərazini başçı 8 milyon manata satışa çıxarıb. Sotlardan hektarlara keçirik, təbii ki, daha böyük ərazilərə. Sabunçu rayonu Ramana qəsəbəsində Şuşa şəhərciyi adlanan ərazinin yaxınlığında 150 hektara yaxın torpaq sahəsinin yiyəsi də Arif Qasımovdur. Hazırda bu ərazi də satışa çıxarılıb. Nizami rayonu Rüstəm Rüstəmov küçəsində Xəzər Universitetinin arxasında əslən Şərurdan olan Elsevər adlı iş adamı ilə şərikli binalar, ev demirəm, binalar deyirəm, 30 il çalışıb 3 otaqlı evi ala bilməyən 100 minlərlə insanlarımız var bu ölkədə. Hazırda bəzi binaların tikintisi davam edir. Tikintiyə icra başçısının oğlu özü nəzarət edir. 2011-ci ildən Nizaminin bələdiyyə sədri olduğu vaxtlar Şərq küçəsi 40/85 ünvanında yerləşən və 10 nəfərin adına sənədləşdirilən 60 sotluq torpaq sahəsi də bizim bu cənab başçının adınadır. Bölgədə hər bir vətəndaşın adına 6 sot torpaq sahəsi rəsmiləşdirilib. Hələ 8 oldu. Təbii ki, ad onların, amma dadı başçınındır. Arif Qasımovun oğlunun hal-hazırda istifadəsində olan dəyəri 360 min dollar olan Mercedes Maybach avtomobilindən danışım sizə. Oğlunun adına və ikisinin dəyəri yarım milyon dollardan çox olan maşını hardan alıb? Necə oldu? Oldu 11. Həmin avtomobillərin dövlət nömrə nişanının yalnız 9 rəqəmlərindən ibarət olmasını da deməmiş keçməyim. Məlumata görə sonradan həmin maşınların başqa şəxsin adına keçirilməsi deyilir. Bakıda başçı olduğu rayonda Şərifli küçəsi 808 ünvanında keçiddə yerləşən qara mərmərdən üzlənmiş milyonlarla dəyəri olan villada başçı Arif müəllimindir. Üstəlik bu villanın altında böyük yaşayış kompleksi, qarajı, qədər geniş olan yeraltı bir qarajı da var. Burada Arif Qasımovun dəyəri milyonlarla dollar olan maşın kolleksiyasının olduğu deyilir. Bildirilir ki, villanın qarajında qiyməti 300-350 min dollarlıq Galin, Wagen, Brabus, 220 min dollarlıq Mercedes GL avtomobilləri var. Oldu 15.
Adamın işi ancaq dollarla anlandı. Manat nə mənədir ki, elə bu qarajda digər avtomobilləri bunlar azmış kimi təxminən 200 minlik qiymətlərdə Range Rover Sport, Mercedes S-Class, daha betəri isə ümumilikdə həmin qarajda keçmiş başçı Arif Qasımovun yerdə qalan 26 avtomobili də var. 30-a yaxın avtomobilin olduğu deyilir həmin qarajda. Təkcə bir qarajda. Bilirsinizmi bu nə deməkdir, dəyərli izləyicilər? Birisini 300 min dollara vurduqda 900 milyon dollar, manatla isə aylıq maaşı 1000-2000 manat arasında olan adam təkcə 16 milyon manatı avtomobilləri xərcləyib. Bizim başçılar balıq çox yiyirlər deyəsən. Bu siyahıyacan 43 əmlak və avtomobilin olduğu üzə çıxır, ey Azərbaycanlılar. İş burada da tamamlanmır. Təbii ki, yox. Davam edirik. 44-cü Vərəm dispanserinə yaxın ərazidə Çayla çay evi yerləşən 3 mərtəbəli bina, çoxları həmin obyektin Rəcəb adlı şəxsə məxsus olduğunu düşünsə də mətbuat qeyd edir ki, əslində isə icra başçısının onunla şərikliyi var. Başçının çaylasında kimlər hərflənib, o bir başqa məsələdir. 45-ci isə Xızır rayonu 6-cı Ağad adlanan ərazidə hektarlarla torpaq sahəsi və bizim hərfləndiyimiz artıq dəqiqdir. Ola bilərmi ki, adamın Bakıdan kənarda hansısa bir rayonda dincəlməyə malı, mülkü falan olmasın? Olarmı elə şey? Nəinki xızı, adam 2011-15-ci illərdə Siyazan rayonunda icra başçı işləyərkən, böyük ərazidə ev deyil, hətta böyük bir quşçuluq firması da açıb ki, hazırda o da fəaliyyət göstərir. Sıx durun, siyahıda 47-ci və silsiləvi olanları səsləndiririk. Xətay rayonu Keçlə qəsəbəsində NZS pivə zavodunun yadında 4-5 ədəd villa və hər birinin qarşısında da obyektləri. Xalqı mələr qoyan başçının mal varlığı bu sadalananlarla bitmir təbii ki. Birilərin naxır olarsa, digərlərdə onu mal bilib əmlakına sahib çıxar təbii ki. Məlumata görə sizə təqdim etdiklərimiz Arif Qasımovun varidatının yalnız bir qismidir, yəni bilinənlərdir. Adam bundan öncə də 4 ildən artıq Siyazənin icra başçısı olub. 10 ilə yaxın icra başçı vəzifəsini yürütdüyü dönəmdə gəlin görün ki, yarım milyardlıq sərvətə, mülklərə, iqtisadi imperiyaya sahibdir. Arzu Sayadoğlu'nun təqdimatında iç mal verilişini izləyirsiniz. Bu həftə rüşvət verib əskərlikdə yayınan və sonra da bayraqlara saxta vətənpərvərlik donuna bürünən müğənnilərin xalqın pulunu mənimsəyib, sonra özünü xalqa qarşı yaxşı satmaq üçün xalq sevdası cümlələrinə bürünən məmurların əməllərindən danışmayacağım. Təbii ki, bu əməllər nə qədər saxta göründüsə, şəhid polkovnikimiz İlqar Mirzəyevin oğlu Elvin Mirzəyevin səsləndirdiyi bu deyəcəyim cümlələr də bir o qədər qürur verici və təbiidir. Onun yolu ilə gedəcəm. Düzdür, məni evdən heç vaxt qoymurdular, özü də bəzən imkan verməzdilər ki, onun yolu ilə gedim. Amma mən qərar almışdım, bilirdim. Mənim burada boynu bükük olmağıma baxmayın. Mən bu yaşıma qədər həmişə atamla fəxr etmişəm. İndi də edirəm, şəhidlik hər adama qismət olmur. Onun adını da, şanını da həmişə uca tutacağım. Əlbəttə ki, ölkəmizdə artıq siyasət sehirbazlığına, politika məddahlığına soyunan siyasi calaqlar və mutantların dönəmi artıq geridə qalır. Yeni bir milli dönəm başlayır. Villada deyil, uçsuq-sökük evdə yaşayan generalların dönəmi. Polad Həşimov kimi. O Polad ki, şəxsinə bağışlanan evi şəhid anasına verən, öz əmək haqqı ilə 50 minlik kredit götürüb hərbi hissələri təmir etdirən Polad. Bir insanlıq və general örnəyi olan bu əbədi yaşarımız Babəklərin, Xətailərin, Cavad xanların hələ də var olduğunu işğalçı Rus imperiyasına ispat edirlər. Belə sərkərdələr gördükdən sonra bir də əlindəki vətəndaşları yoxlama aparatları ilə xanımların şəxsiyyət vəsiqəsi ilə SMS icazəsini yoxlayırmış kimi ad soyadına baxıb yadda saxlayan və sonradan onlara sosial şəbəkələrdən yazan ədəbsiz polislərə sadəcə lənət oxumaq qalır. Əlbəttə, ötən həftənin sevindirici və bir o qədər də ikrah doğurucu xəbərləri arasında nazir övradlarının səfərbərliyə yazılması, icra başçısının səfərbərliyi üçün müraciət etməsi də vardı. Təzadlar ölkəsi olan analogsuz ölkəmizdə hər həftə xalqın malını qarət edən təzə adlar eşidirik. Azərbaycanda bir sabah yatıb qalxacaqsan ki, dünənki fahişə əxlaqlı məmurlar sabahın əli təmiz, ordenli insanı kimi bizə örnək göstərilir.
Necə deyərlər, bura Azərbaycandır. Niyə də olmasın? Elmar Məmmədkarov onu Azərbaycan dilini bilmədiyinə görə tənqid edənləri ittiham edərək babalı onların boynuna. Deməklə, dil bilməməyinin günahını özü daşımalı olsa da onu tənqid edənlərə babalı onların boynuna demişdi. Üstəlik, əlində içki qədəhləri tüfeyli həyat sürən övladlarının fotoları çıxdıqdan sonra milyonların hesabatını verib utanmaqdansa növbəti dəfə milyonlara görə ondan hesabat tələb edən xalqın üzərinə hücum çəkərək vətəndaşları DTX-ya şikayət edəcəyi ilə hədələmişdi. Sadəcə onun övladlarının fotolarına baxaraq demək istəyirəm ki, fotogenik deyil. Bu təfəkkürlə patogeniksiniz, cənablar. Bəli, qayıdıram bura Azərbaycandır deyiminə. Hər halda cəhənnəm bomboş. Şeytanlar büdcəmizdə kreslolarda əyləşərək bayrağımızın altında gəzişir. Bu ölkədə gözəl günlər görəcəyik deyə-deyə Afaq Aslanın ən ayıb yerlərini də gördük. Yadımdadır mətbuata müsahibəsində sevgilisinin olmadığından gileylənmişdi Aslan Afaq. Sevgi deyərkən sponsorumu, həyat yoldaşımı axtardığını dəqiqləşdirmək isə onun özünə düşər. Müsahibəsindən sonra Aslanın erkəyi dişisi olmasa da Afaq Aslanın erkəyinin olmadığı dəqiqləşdi. Azərbaycanda xəstə olmaq çətin, ancaq xəstə ölmək asan hala gəldi bu hökumətin sayəsində. Dünyanın heç bir ölkəsində 6 ay karantin olmayıb, cənablar. Ancaq siz fevralın sonunda yaratdığınız operalı, operativ, daha doğrusu kooperativ qərargahınızla gah sağa, gah sola burcudan ziddiyyətli açıqlamalarınızla karantinin sentyabrdan 6 ay davam edəcəyini anons etmisiniz. Siz siyasət sehirbazlığına soyunan siyasi falçılar, asi siyasi ət dəllalları millətin sosial düşüncəsini düzgün kəstirib anlaya bilməmisiniz. Anlamamısınız ki, orduya qatılmaq üçün 50 min insanın başvuru etməsi ölkədə milli ruhun güclənməsinin göstəricisidir. Haradan biləsiniz ki? Villalarınızda milyardlarınızın, iş-işrətlərinizin peşindəsiniz. Ancaq ölkəni o Gəncəli, bu Qarabağlı, o biri şəkili deyərək coğrafi, etnik kimliyə bölə bildiniz. Həm də bu bölmələrinizlə burada bildiniz polis bölmələrinizdə. Xalqın bir bütöv halında birləşməsinin qarşısını aldınız, əzdiniz, ayrışdırdınız iqtisadiyyat çöküşdə, vətəndarda, sərvətlərimiz sizin milyardlıq villalarınızda, mədənizdə, ölkənin ədliyyəsini, maliyyəsini, mülkiyyəsini, hərbiyyəsini ələ keçirdiniz. Atəşkəs dediniz, 15 mindən artıq şəhid verdik sözdə sülh adlandırdığınız bu dönəmlərdə. Haqlı olaraq Şuşanın vur deyənləri haqsızca şərliyib zindanlara doldurursunuz. Qarabağ deyən insanların kürəyini qanadıb işgəncə verirsiniz. Mübariz İbrahimov şüarına görə vətəndaşların üzərinə biber qazı, su şırnaqları, rezin güllələri yağdırırsınız. Evində ac və yoxsul buraxılan millətin çox az qisminə ayda 190 manat, 3-cü qrup əlillərə 60-70 manat kimi komik, kiçicik paralar verib bununla dolanın, dediniz. 1 milyona yaxın qaçqınımız var, 20% torpağımız işğal altında, əhalinin 85%-dən çoxu yoxsul gününə salmışsınız. Toplumun ən azı 40% işsizdir. Ana uşaq ölümlərinə görə dünyada ön sıralardayıq. Son 27 ildə rüşvətlə verdiyiniz sürücülük vəsiqələri üzündən 30 minə yaxın insan yol qəzalarında həlak olub. Və bunlar sizin əsərinizdir. Bu qəzalarda 70 minə yaxın insan yaralanaraq şikəst olub. Qarabağ qaziləri uçuq, sökük, üstü açıq daxmalarda yaşayır. Orduda satqınlıq, xəyanət, rüşvətxorluq baş alıb gedir. Xalq sizin kimi korrupsiyonir, acgöz məmurların caynaqlarında inildiyir. Son 27 ildə neft-qazdan satılan yarım trilyonluq gəlir sizin mülklərinizdə və qarnınızdadır. Dirilərdən qurtarmayıb, indi də ölülərimizin adlarına pul yazıb, daha çox əkişdirmək üçün büdcədən milyardlar silən sizlərsiz. Yaşamağa macal tapmayan xalq bir qarın ac, bir qarın tox ehtiyac içərisində buraxılıb. Əlatsız insanlar dolanışığı üçün böyrəklərini belə satır, ancaq sizin nə bircinizə? Biləsiniz, bu ölkədə demokratiya və Qarabağ bir ərz tələb məsələsi deyil, irs tələb məsələsidir. Rus əskəri və onun Azərbaycan xalqı üzərində hökumət tərəfindən yaradılan xofu bitmək üzrədir. Bunu
Azərbaycan kimi diktaturalı hakimiyyətin olduğu, etirazların meydanlara çıxmanın qadağan edildiyi ölkədə yüz minlər öz şəhidinə, Qarabağına sahib çıxaraq etirazı ilə ortaya qoydu. Çürümə və ovqat pozğunluğu yaşayan kimyası pozulan iqtidar sahibləri, qal və kal stuklu autizm xəstələri xalqın gücü ilə siyasət meydanından auta doğru itələnirlər. Cüzdana bilmirəm, ancaq vicdana sığmayan siz xəyanət böcəkləri, bəzi dini münafiqlər kimi anlamadınız ki, namaz 5 vaxt, ancaq vicdan və əxlaq 24 saat şərtdir. Birini doğru anlamaq bir idrak problemi qədər, daha da artıq bir niyyət və əxlaq problemidir, cənablar. Ötən həftə Qod Nisanov və digər milyarderlərimizin xalqımızla həmrəy olması, yəni ermənilərə gərəkən dəstləri verərək meyvələrini sahib olduqları bazarlara buraxmaması və onların erməni iqtisadiyyatında çalxantıya səbəb olacaq bu milli çabaları İlham müəllim Rəhimovun şəhli dövladının 18 yaşına dək böyütməyi öz üzərinə, yəni himayəsinə götürməsi bizi qürurlandırdı. Hakimiyyətin ayağına bağladığı qoduqları, potuqları, peuqları anlasınlar ki, xalq artıq ayaqdadır, oyanışdadır. Ya dəf olub, ya da xalqın ovucunda dəf olub gedəcəksiniz. Paşinyan bizim torpaqlarda yallı gedir, siz isə bu gedişlə yalsız gedəcəksiniz, cənablar. Fərsiz hökumətin etiqatçıları, etik adçıları insan seli ümmana dönüşəndə hakimiyyətə biyyətçilər, bidətçilər öz şər və yalan makinasında boğulacaq. Bu işdə sizə popu və papuqaylarınız, geylərinız bir yardımcı ola bilməyəcək. Coşan xalqın iradəsi qarşısında təbii ki, iqtidarın papuşunu başına papaq edən gülümsər və gülüm şərovlar anlamalıdırlar ki, xalqa 190 manat uşaq pulu ilə al gülüm, ver gülüm oyunlarınızın artıq vaxtı bitib. Ələkçinin qıl verənləri, lənatullahlarınız, çaldığınız mizrabla tərs düşəcəklər. Mizraba barmaq toxunduran siz olsanız da vay o günə ki, barmağı xalq göstərə sizə sirkə işi ilə. Xalqın başına corab örən, endiski mahnı oynayan siyasi köstəbəkləriniz harama bulaşan dəbdəbəli məmnun həyatından hə, dəf kimi deyib razılıq edənlər, hədəf kimi tarixin səhnəsindən silinəcəklər. Yal dostlarınız, hop-hopçularınız, göp-göpçularınız, hakimiyyətin ağzı tütəhli dirijorları, mağmın və məzlum bildikləri bu millətin qəzəbində boğulacaqlar. Naxır bildiyiniz toplum paxırlarınızı öyrəndikcə, öz varlığını axırınıza çıxmaq şərti ilə sizə sübut edəcək. Tərəfinizdən insanlarımız günahsızca həbs edilir, siyasi əqidə və fikirlərinə görə şərlənir, məşəqqətlərə sürgün edilir. Uca millətimiz, torpaqlarımızı itirdik, xoşbəxt yaşaya biləcəyimiz illəri itirdik, azadlığımızı itirdik, indi nə itirəcəyik? Daha da mı itirəcəklərimiz var? Vətən sevgisi günah və cinayət sayılır bu ölkədə. Azərbaycan xalqına layiq olduğu həyatı yaşamağa imkan vermirlər. Xalq dözümlü xalqdır, deyə-deyə dözməyi öyrəşdirdilər, yola verərək təbii ki. O səbəbdən də illər öncə yazırdım ki, bu xalq yola verə-verə yollarda qaldı. Mətbuat susturulub, məhkəmələr iflic edilib ölkəmizdə, məmləkət tənəzzül, iflas və sübutun bir addımlığındadır. Uçuruma doğru daha da yaxınlaşmışıq. Vətən can üstündədir, ancaq iqtidar sahibləri yenə də öz qudurğanlığında xalqın milyardlarını uğurlamaqdadır. İllər öncə bizim iqtidardakı saymaz yana özlərini dağın zirvəsinə qaldıran məmurlara söylədiyim kimi, zirvə o qədər çox adam götürsəydi, göründüyü kimi, şiş olmazdı cənablar. Əziz izləyicilər, elə bir çirkli cəmiyyətdə yaşayırıq ki, hər hansısa bir nazirin, məmurun adını çəkəndə gərək iki dəfə qüsul alaq. Niyə də almayaq ki? Başsız, şəhid ailələri maddi ehtiyac üzündə sürünür. Universitetləri bitirən tələbələr normal iş tapa bilmirlər bu ölkədə. 10 minlərlə müalicəyə ehtiyacı olan xəstə insanlarımız, imkansızlarımız var. Müəllimlər, həkimlər və başqa peşədən olan 150-200 manata möhtac olan insanlarımız var. Əmək haqları ilə dolana bilmirlər. Bu az maaşla yaşamağa məcbur buraxılıblar. Təhsil haqqını ödəyə bilmədiyindən minlərlə tələbələr universitetdən qovulur ölkəmizdə. Neftin qiyməti 3 dəfə ucuzlaşır, ölkədə kütləvi işsizlik, ixtisarları yaşanır. Rayonlardan əhali iş dalınca paytaxta axışır. Amma sən saydığını say, gör, kələkbaz məmurlar nə sayır? Anlayışı ortalıqdadır. Nə Qarabağ, nə qaçqınlar, nə işsizlik, yoxsuzluq, bütün bunlar məmurların heç vecinə də deyil. Sözə gəlincə diliniz bir qarış olur, cənablar. Hansı əməliniz doğrudur?
Ancaq MMC-lər yaradıb dövlət büdcəsini saxta tenderlərlə silib talamağın bacarırsınız. Bu arada təklif edirəm ki, tenderləri digital ortamlarda edin. Hər kəs verilən pulların miqdarını, kimin nəyi necə udduğunu görə bilsin. Dəyərli seyircilər, etiraf etməliyik ki, son əsrdə tariximizin ən utançlı illərini yaşayırıq. Düşmən torpaqlarımıza girir. Üstəlik azərbaycanlılar erməni dığaları tərəfindən öz torpaqlarında şəhid edilirlər. Belə bir utanc tablosu ilə üz-üzəyik. Öz ölkəmizdən öz ölkəmizə. Naxçıvana birbaşa gedə bilməz olduq. Bir ada kimi başqa ölkənin üzərindən adlayaraq keçirik. Bu qədər didilmiş, qəddələnmiş, parçalanmış haldayıq biz. İqtidar sahiblərinə səslənirəm. Bu durumu qurduğunuz inkişaf edən Azərbaycan. Ona görə də deyirəm ki, rüşvət alanlar rüşvətxorluğu soruşdura bilməzlər. Bunu ancaq xalq edə bilər. Hakimiyyətin tək mənbəyi olan güc sahibi. Verilişimiz yekunlaşmaq üzrədir. Sonda Tovuz döyüşlərində tarixi ənənəsinə sadiq qalaraq Azərbaycanımıza tam dəstəyini ifadə edən və əsrlərdir qətiyyətlə sonacan yanımızda yer alan qardaş Türkiyəyə öz təşəkkürümü bildirirəm. Tovuz hücumu yaşanarkən əbəs yerə Türkiyə Cümhuriyyəti 6-cı kol ordusunu, yəni ən güclü ordusunu hərəkətə keçirmədi. Ermənistana siyasi təzyiq və F-16-ları ilə İHA-larını, SİHA-larını qaldıraraq İrəvana gərəkən ağıllandırıcı mesajı əbəs yerə vermədi. Bunların hamısı ortaq, eyni millət, soydaş olmağımızdan və qardaşlığımızdan irəli gəlir təbii ki. Sonda 22 iyul mətbuat günü münasibəti ilə öz qələmdaşlarımızı təbrik edir, onlara həyat və qələm azadlığı arzulayıram. Yandaşlara isə peşə körlüğü deyil, peşə karlıq arzu edirəm. Gün o gün olsun ki, Polad Həşimov kimi qardaşımızın satqınlıq və xainliklə öldürülməsinə səbəb olan insanlar tezliklə xalqımızın önündə yargılansın. Yoxsa daha neçə torpaqlarımızı itirmək təhlükəsi ilə üz-üzə qalacaq. Bir olaq, diri olaq və güclü olaq. Kanal 13-də xalqımızın min bir dərdlərini dinlədiniz. Daima xalqımızın yanında olmuşuq və uca xalqımızın yanında olmağa da davam edəcəyik. Sadaladıqlarımız bu qədər problemlərdən sonra düşünməyin ki, ümidsizsiz. Biz deyirik ki, ümid sizsiniz. Studiyada Arzu Sayadoğlu idi. Gələn proqramlarda görüşənə dək verilişimizi bəyənməyi, fikirlərinizi yazmağı və paylaşmağı unutmayın. Dəyərli dostlar, bizim sizə çox ehtiyacımız var. Hələlik.